Salam dostlar. Çəmənliyə baxıram. Bu Lənkəranın kəndidir. Burada oturan heyvanlara baxıram. Yadıma Zəbur 23 düşür. Deyir ki, bu Zəburda Rəbb mənim çobanımdır. Möhtac olmaram. O məni yaşıl çəmənlərdə dincəldir. Sakit axan sular kənarında gəzdirir. Məni yenə də canlandırır. İsmi şərəfinə salihlik yolları ilə aparır. Ölüm kölgəsinin dərəsində gəzsəm belə şərdən qorxmaram. Çünki sən mənimləsən. Sənin əsan, sənin dəyənəyin mənə təsəlli verir. Düşmənlərimin qarşısında mənim üçün süfrə açırsan. Başıma ətirli yağ çəkirsən. Ağzına dək camımı doldurursan. Bəli, bütün həyatım boyu yaxşılıq, məhəbbət məni izləyir. Bütün ömrüm boyu Rəbbin evində yaşayacağam. Çox sağ olun əziz Amin, dostlar. amin. Amin.